Nərgiz, yaxınlaşır mənim yanıma. Xatırladıram ki, paltar seçəndə gələn dəfə... Bəli, sonra deyirlər ki, niyə bunlar belə giyinmirlər? Əlbəttə. Nərgiz Əliyeva bu şoya, bu şodan öncə bir layihə, bir tədbirdə idi bərabər. Nərgizi orada gördüm və mənə elə gəldi ki, əlbəttə tanıdığım bir insandır, tanıdığım aktrisadır və mənə elə gəldi ki, Nərgiz orada bu bir neçə saniyə ərzində onun üz cizgilərindən, emosiyalarından, itirazından mən başa düşdüm ki, Nərgiz çox maraqlı bir iştirakçı ola bilərdi. Həqiqətən də yanılmadım. Nərgiz bugün Nazilə Səfərliyə qarşı çıxdı. Açıq deyim, kifayət qədər tanınan Nərgiz çox tanınan Nazilə qarşı çıxıb addım atmağı çox cəsarətli bir addım. Bəli, bu böyük cəsarətdir, amma bunu yenə də nəsə vadar elədi. Nazilə Səfərli bugün şounu tərk etmək şansı çox yüksəkdir və buna səbəb səs vermənin gedişatıdır. Düzdür, indi səslər toplanır, hamısı bir araya gəlir. Nəticələr müxtəlif ola bilər. Amma hamı da başa düşür ki, sabah Sərxan Kərəmoğlunun da üzərində bir problem yaranımı bilmirəm. Amma bir şey də deyim, Nazilə xanım, mənə ilə gəlir ki, məsələ Nərgizdə deyil. Nərgizin sizə hədəf seçməsi digər adamların, mən onu əminliklə sizə deyirəm. Digər adamın işarəsidir. Və sizə desəm ki, bugün Nərgizin seçimində bu təqidlə məsləhəti sizə çox yaxın bir adam verdi burada. Yox, Sərxandan söhbət gedmir. Sizə bu şovda çox yaxın bir adam verdi. Nərgizə o məsləhəti o verdi. O dedi ki, get, rahat ol. Səslərin də gələcək. Qəzası olmalı idi da, mən neyim? Yaxşı. Gəlin, baxaq, görək. Diqqət ekranlara, rəqəmlər hazır. Nəticələr hazır. 45,90% səslə Nərgiz çox təəssüf səs toplaya bilmədi. 5-4%-dən biraz artıq, bəli, 5%-ə yaxın səs kifayət eləmədi. Fərq çox azdır, amma eyni zamanda Nərgiz Əliyeva. Bu açıq oyununuz həlbəttə alqışlana bilər. Bəlkə mənə elə gəlir ki, buna səbəb, bu rəqəmlərə səbəb fikriniz ola bilsin ki, kəsirli, mətnləriniz kəsirli olmadı, ola bilsin. Amma bir şey də var. Siz öz ürək sözlərinizi deyin, mən bir əlavə eləyəcəm. Heç də, yəni, təəssüf hissi keçirtməyəm. Nəyə görə? Çünki 5% oldu. Həm də ki, uşaqları çox istəyirəm. Yəni, təəssüfləmirəm, çünki uşağımı yanına gəyirəm. Mən isə sizə belə bir şey deyim. Nərgizin gedməyinə səbəb, Nərgizi getməyinə səbəb bir nəfərin bu oyunda öz strategiyasıdır. Və o insanın kim olduğunu çalışacaq sabah başa düşəyir. Mən bilirdim ki, bugün ola bilsin ki, belə bir nəticə ola bilər.
Və Nərgiz gedəcəkdirsə, həmən insan özünü sınırdı. Hamıya uğurlar, Nərgiz. Vidalaş, sağlaşa bilərsən. Mən sadəcə xatırladım ki, Nərgiz üçün maşın əldən getdi.